Son günlər sosial şəbəkələrdə Milli Şura sədri Cəmil Həsənlinin qızının video görüntüləri yayılıb. Cəmil Həsənli bu məsələyə öz Facebook hesabında belə münasibət bildirib. Stat. Mənim qızım Günel Həsənlinin 38 yaşı var və 10 ildən çoxdur ki, həyat yoldaşından ayrılıb. Onun öz şəxsi həyatı ola bilər və yenidən ailədə qura bilər. Bunu ona heç kim, o cümlədən mən də qadağan edə bilmərəm. Burada qeyri-adi bir şey yoxdur. Əxlaqsızlıq başqasının intim həyatına burun soxmaq, dövlətin təhlükəsizlik orqanlarını buna səfərbər etmək və bundan siyasi şantaj vasitəsi kimi istifadə etməkdir. Statın sonu. Qeyd edək ki, yayılmış videoya görə təhlükəsizlik orqanları sosial şəbəkə istifadəçiləri tərəfindən qınaq obyektinə çevrilib. Əlavə olaraq bildirək ki, məlum videodan sonra sədrin qızının intihar etməsi ilə bağlı kütləvi informasiya vasitələrində məlumatlar qeyd olunub.